Rusiyanın NTV telekanalında yayımlanan Poyedim Poyedim verilişinin növbəti hissəsi Azərbaycana həsr olunub. Bakı və Lənkəran şəhərlərində çəkilişlər aparılıb. Veriliş əsasən Azərbaycan mətbəxinə və Bakının gözəlliyinə həsr olunub. Verilişin İtaliyalı aparıcısı Federico Arnaldi Bakı küçələrini gəzərkən heyrətini gizlədə bilməyib. Müasir küçələr, yeni tikililər, Xalça Muzeyi, Bakı Bulvarı və İçəri Şəhərlə yaxından tanış olan aparıcı Azərbaycan paytaxtını ultra müasir şəhər adlandırıb. Turistlər üçün maraqlı məlumatlar verib. Federico paytaxt restoranlarından birində Azərbaycan mətbəxinə aid yeməklərdən dadıb. Bazar və restoranlara baş çəkdikdən sonra İtaliyalı aparıcı Lənkəran rayonuna üst tutub və burada meyvə bağlarının fəaliyyəti ilə maraqlanıb. Verilişdə həmçinin xalqımızın mətbəx incisi olan ləvəngi haqqında ətraflı məlumat verilir. Onun hazırlanma qaydalarından söz açılır. Çox sağ ol. Nuş olsun.